Salam əziz şagirdlər. Bugünkü dərsimiz 8-ci sinif dərsliyindən Unit 7, Lesson 3. Movies in our life. Bölmə 7, Dərs 3. Həyatımızdakı filmlər. Exercise 1. Look at the movie scenes and say which of the features below made these movies blockbusters. Deməli, aşağıdakı film səhnələrinə baxın və bu filmlərin ən çox izlənmə izlənməsinə səbəb olan aşağıdakı xüsusiyyətlərdən hansılar olduğuna qərar verin. The plot e, - sujet, leading actors - əsas rollar, baş oyunçular, performance - performans, special effects - xüsusi effektlər, costumes - geyimlər, cast e, - oyunçular, set e, - film məkanı, music - musiqilər. Burada e, 9 dənə film səhnəsi var. Bunlardan ə, birini ə, və ikisini nümunə görəcəyəm sizə. Nümunə üçün indi Arsham Malalan ə, movies is use special effects. So special effects made this movies Blockbusters. Arşın Falan malalan filmində xüsusi e, effektlər istifadə olunmuşdur və xüsusi effektlər bu filmi daha çox izlənməsinə səbəb olmuşdur. Və digər e, səhnədə də bu Oceania filmində də plot of the Oceania movies made these movies blockbusters demək Ögey Ana filmindəki sujet bu filmi daha çox izlənməsinə səbəb olmuşdur. Bu kimi cümlələr qura bilərsiz digər səhnələrdə də. Exercise 2. Match the words to their definition. Sözləri açıqlamaları ilə uyğunlaşdırın. Nominated namizəd, star ulduz, critic şərhçi, tənqidçi, premiere ilk janr növ part uh, role animated film animasiya filmi a someone whose job is to review films for a newspaper or tv program deməli televizya proqramları və ya qəzetlər üçün filmin uh, şərh edən insan şəxs critic tənqidçi şəxsçi b a role character played by, by an actor actress aktyor və aktrisələr tərəfindən ə, oynanılan rol ə, xarakter qəhrəman burada part olacaq see car, cartoon like film which use drawing and not real people ə, filmə bənzər cizgi filim hansı ki gerçək insanlar istifadə olunmur, çizimlər istifadə olunur. Bu da animated film, animasiya film olacaq. The, the most important famous actor or actress in a film. Deməli, kinoludakı filmdəki ən məşhur, önəmli aktyor və aktrisa, bu da star, ulduz olacaq. E, a category or type of film ə nümunə action. Deməli film növü, kateqoriyası action filmi. Bu da janr növ olacaq. If selected to be on a shortlist for a prize. Bir mükafat üçün seçilmiş, qısa qısa bir siyahıda olmaq, nominated namizəd. G the first showing of a film. Bir filmin ilk göstərilməsi. Bu da premiere olacaq ilk göstərim. Blockbuster a very successful movie, ə, yəni ə, Türklərdə gişə rekordları qıran film, yəni ən çox izlənən, müvəffəqiyyətli bir film deməkdir blockbuster. Exercise 3. A. Read the part of the text assigned to you sizə təyin olunmuş mətnin sizə təyin olunmuş hissəsini oxuyun. B. Form a group of A, B and C. A, B və C qruplarını hazırlayın. C. Interview your partner to fill in the table with the necessary information. Deməli, partnerinizlə müsahibədə aşağıdakı tabloda olan lazımi məlumatları doldurun. Name, age, country, films, roles, awards. Demek ad, yaş, ölkə, film, rol, mükafat. Student A. Student, e, tələbə A. Yani A grubu için olan metin. Jason Statham, who is known as an English action actor, was born in 1967. İngiliz İngilis aktyor aktyoru Jason Statham 1967-ci ildə anadan olmuşdur. He has had quite an amazing rise right to stardom. O ulduzluğa, yəni məşhurluğa inanılmaz dərəcədə yüksəliş etmişdir. Before he started acting, he was an Olympic diver. Deməli, o fəaliyyətə başlamazdan qabaq o Bir olimpiya dalgıcı idi. Statham's movie career started with small roles in British film when he uh, was discovered by Guy Ritchie. Uh, Statham'ın kino kariyerası Guy Ritchie tarafından uh, keşfedildiği zaman Britanya, uh, Britanya filmlerinde küçük rollarla başladı. Eventually he became an action star. Sonralar o aksiyon ulduzu olma bir aksiyon ulduzu oldu. Eee aksiyon yani vururma filmləri kimi növ. He, his first movie was Lock, Stock and Two Smoking Barrels where he played one of the four criminal friends. Onun ilk filmi olan deməli tətik, qundaq və 2 tüstülənən lülə filmin filmi idi. Orada 4 ə, kriminal dostdan, cinayətkar dostdan birini rol ə, birini səhnələndirirdi, rol alırdı. Jason later starred in high profile action movies including the Transporter and the Expendables, Death Race etc. Jason sonralar yüksək səviyyəli ə, aksiyon filmlərində ə, rol aldı. Həmçinin bunlardan deməli daşıyıcı xərclər, ölüm yarışı və başqaları. Hewon Film Critics Circle Awards in 2006. O 2006-cı ildə film tənqidçiləri şahsçiləri dərnəyi mükafatını aldı. Digərinə keçirik. Student B. Fəxrəddin Mənafov A famous Azerbaijani actor was born in Khankendi in 1955. Fəxrəddin Mənafov bir Azərbaycan məşhur Azərbaycan aktyoru olaraq 1955-də Xankəndində anadan olmuşdur. His first appearance in film was in 1978. O 1978-ci il ildə filmdə ilk gör görünüş aldı. Yəni, filmlə filmdə göründü. Since then he has been shot in more than 50 films including Hotel Rome, Another Life, Forgive Me If I Die, Təxminə, etc. Bundan sonra o 50-dən çox ə, deməli 50-dən çox filmdə çəkildi. Otel otağı, digər həyat, ə, başqa bir həyat Öz, əgər ölsəm, məni bağışla. Təhminə kimi filmlərdə daxil olmaqla əldən çox filmdə yer aldı, səhnə çəkildi. All his roles were accepted well by audiences. Thanks to Rasim Ocaqov Films, he became famous not only in Azerbaijan but also in other countries as well. Deməli O o bütün rolları tamaşaçılar tərəfindən qəbul, yəni tamaşaçılar tərəfindən xoş qarşılansa da, Rəsim Ocaqovun film filmləri onu təkcə Azərbaycan da deyil, bütün dünyada məşhur etdi, bilinən etdi, yaxşı bilinən etdi, məşhurlaşdırdı birnə. For the role of İbrahim Xəlil Xan in the film The Fate of Emperor He won the Zirve Award. Deməli, imperatorun taleyi filmindəki İbrahim Xəlilxan roluna görə o zirvə mükafatını qazandı. In 2000 he was awarded the title of People's Artist of Azerbaijan. 2000-ci ildə o Azərbaycan xalq artisti mükafatı qazandı. Next uh, text student C mətn uh, mətna başlayırıq e. A famous uh, actress and film maker Angelina Jolie uh, who is also known as a humanitarian born in 1975 in Los Angeles, California. Deməli məşhur aktrisa Və kino rejissor Angelina Jolie 1975-ci ildə Kaliforniyada, Los Angeles-də anadan olmuşdur. O həmçinin, e, deməli, humanist olaraq da bilinirdi, humanitar olaraq da bilinirdi. Jolie made her screen debut as a child alongside her father, John Voight. Deməli, Jolie e, ekran işi e, debütünü atasının yanında olaraq uşaq olaraq ə, başladı etdi. John White ə, onun atası John White idi. She started acting professionally at the age of 6. O 16 yaşından etibarən professional olaraq ə, deməli rol almağa başladı. At first it was difficult for her to earn fame. Əvvəllər Başlanğıcda o məşhurluq qazanmaq onun üçün çətin idi. Gradually she became famous and her career prospect began to improve after she won a Golden Globe award for her performance in George Wallace. Ə, sonralar o George Wall Wallace-dakı performansına görə ə, Qızıl Globus mükafatını qazandı. Bundan sonra onun məşhurluğu və karyerasının karyera perspektivləri inkişaf etməyə başladı. In this film she portrayed Wallis Second Wife whose name was Cornelia. Bu filmdə o Volsonun ikinci xanımı olan Cornellanın səhnələndirirdi. It was for role Gia Gerenci that she won Golden Globe award again for the second time. O ikinci dəfə Gia Gerenci roluna görə e, Qızıl Globus mükafatını qazandı. For this role she also won Screen Actors Guild award. Bu rol üçün həmçinin o e, Səhnə aktyorları gildiyası mükafatını qazandı. She has more than 50 awards. Onun 50-dən çox, deməli, mükafatı var. She also won Jan Hersholt Humanitarian Award in 2014. O həmçinin Jan Hersholt humanist mükafatını 2014-cü ildə qazandı. Cümlələri oxuduq, indi isə tablolar dolduracağıq. Name mətnə əsasən də gedə bilərik, şəkilə əsasən də gedə bilərik. Mən mətnə əsasən gedəcəm. Deməli 3-cü şəkil Jason Statum, name Jason Statum, age. Deməli age baxırıq 1967, 1967. Günümüzdə 20 2020, 2020. Deməli buradan da yaşı 53 çıxır, 53 country ölkə ölkəyə baxırıq. British film dediyinə görə Britaniyada, İng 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 İngiltərədə olacaq. England, films roles, films role-sa görə burada yaza bilərik. Locke, Stock and Two Smoking Barrels, həmçinin transporter, expendables, Das Race. Deməli, ölüm yarışı, onları da yaza bilərik. Awards, mükafatlar yaza bilərik. Film so Critics Circle mükafatı. Eee, ikinci mətnə əsasən yazırıq. Fəhrəddin Manafov, e, name Fəhrəddin Manafov, age e, 1955 olduğuna görə e, 2020-dən çıxarsaq e, 65, 65, country Azərbaycan, films role baxırıq. Hotel Rome Another Life Forgive Me If I Die təxminə yaza bilərik və həmçinin rolda ə, dediyinə görə ə, İbrahim Xəlilxan rolda qeyd eləyirik və filmi The Fate of the Imperial Imper deməli imperatorun taleyi filmini yaza bilərik. Fakhrettin Manafov Manafovun aldığı mükafat isə zirvə. Zirvə yaza bilərik bura. Lasvan Angelina Jolie. Angelina Jolie name. H H baxırıq. 1975 bura da olacaq 45. 45 country ölkəsinə baxırıq. Kaliforniya və ya Kaliforniya və ya United States of America films roles baxırıq filmlərə. Deməli George Wallace filmində eee Cornelia yaza bilərik və Giannangi rolu Onu da yaza bilərik. Eee Axırıncı mükafatlar Awards, Angelina Jolie mükafatları deməli Golden Globe Awards və Jean Hersholt Humanitarian Awards. Nə buna bunları yaza bilərik buraya. Exercise 4. Complete the sentence using the relative pronoun. Deməli cümlələri nisbi əvəzliklər istifadə edərək tamamlayın. Who kim, which hansı, that bu, whom kimin, whose Who kime? Who's kimin? Eh Van Uzer Hacibeyli is the great playwright, composer and musician made the world famous film Arshin Malalan. Deməli Uzer Hacibeyov böyük ssenarist, bəstəkar və musiqiçidir. Arshin Malalan film məşhur Arshin Malalan filminin yaradıcısı. Yəni burada biz istifadə edə bilərik həm who Yəni Uzeyir Hacıbəyliyə görə, həmçinin that. Burada e, bir qrammatik açıqlaması edim sizə. Who və that-ın fərqi budur ki, that e, bir növ e, insan-insana o zaman istifadə oluna bilər ki, onun bir növ yəni musiqiçi, şəxs musiqiçidir və ssenaristdir bu şəkildə. Ancaq insanın özündən istifadə etdiyimiz zaman sadəcə who olacaq. Golden Gate is the most famous bridge was built in San Francisco. Deməli, ə, Qızıl Qapı ə, məşhur körpüsü San Fransiskoda inşa edilmişdir. Burada da ə, which bridge, yani the most famous bridge which was built, hansı ki istifadə edə bilərik. Burada həmçinin çox məşhur körpü dediyinə görə, yenə də bir növ dediyinə görə that da istifadə edə bilərik. So Walt Disney was the great cartoonist who produced a series of classic classics. Deməli Walt Disney böyük çizgi film yaradıcısıdır. Burada biz who istifadə edə bilərik, who produced, həmçinin great cartoonist, yəni böyük çizgi filmçi dediyinə görə bir ə, növ dediyinə görə that da istifadə edə bilərik. For dictionary is the book uh, which gives people the meaning and translation of the word. Uh, həmçinin burada da dictionary is the book that gives people deyə bilərik. Yəni lüğət bir kitabdır hansı ki insanlara sözlərin tərcüməsi və mənasını verir və that də deyə bilərik növ dediyinə görə. 5 Jeyhun who plays Ismail in the Azerbaijani film The Step Mother performed an unforgettable role. Jeyhun Azərbaycan ə, filmindəki İsmail rolunu oynayandır. Ögəl Ana filmində İsmail rolunu oynayır və onun rolu ə, çox ə, unudulmaz bir rol almışdır. Yəni oynamışdır, rolunu oynamışdır. Burada da sadəcə Ceyhun'dan ə, danışıldığı üçün ancaq who istifadə eləyə bilərik. 6 Charles Chaplin was an actor whom the screenwriter trusted very much. Deməli, Charles Chaplin ə, hər ə, yəni ssenaristlər tərəfindən çox inanılan birisi idi. Burada whom olacaq. Aktyor idi inanılan bir aktyor idim. A columnist is a person who writes articles for a newspaper or a magazine. Veya a columnist is a person that writes article for a newspaper or a magazine. Jurnal və qəzetlər üçün məqalə yazan şəxs, yəni şərhçi, köşe yazarı. Burada biz həm who istifadə eləyə bilərik, həm that istifadə eləyə bilərik. 8. Anar is the Azerbaijani writer. Whose book the sixth floor of the five story house was turned into movie. Anar Azərbaycan yazarıdır. Onun 5 mərtəbəli evin 6-cı mərtəbəsi ə, filmi ə, əsər kitabı filmə çevrilmişdir. Burada da whose olacaq. Exercise 5 Choose a topic and talk to your partner about it. Ə, bir başlıq seçin və partnerinizlə o haqqda danışın. An interesting movie that you have recently watched. Hal-hazırda izlədiyiniz maraqlı bir film. An actor actress who is your favorite. Sevdiyiniz bir aktyor və aktrisa. An author whose book was turned into a movie. Ə, Yaza, e, kitabı filme çevrilmiş bir yazar yazar. A cartoon that you enjoy watching. E, Bakarken zevk aldığınız bir cizgi film. Exercise 6. Write a paragraph about your favorite film or cartoon. E, Tapışık 6. Sevdiğiniz bir film veya çizgi film hakkında metin yazın. Exercise 7. Discuss the question. Tapışık 7. sualları müzakere edin. Duyunla. Do you know any films that are based on true stories? Gerçek hikayeler e, nedende çekilen film bilirsiniz mi? Are such kind of movies successful? Why? Why not? Demeli bu e, film vefaketli olmuştur. Bu film növi vefaketli olmuştur. Niye? Niye göre yok? Yani real faktlar esasında çekilen filmler vefaketli olur. buna ə, niyə və niyə görə olur səbəb gətirin. Interesting to know, bilmək maraqlıdır. Titanic is one of the best known films in the world. Titanic dünyada ən çox bilinən filmlərdən biridir. The film is based on a true true story. Film gerçək hekayə ə, gerçək bir hekayəyə əsaslandır. The director and writer of this 1997 film is James Cameron. Uh, bu 1997-ci il filminin uh, idarə edən və yazan James Cam Camerondur. The main characters are Leonardo DiCaprio, Kate Wins Winslet and Billy Jane. Deməli Leonardo DiCaprio, Kate Winslet and və Billy Jane ana qəhrəmanlardır. <coughs> Exercise 8 A, read the text and say why the captain couldn't prevent the ship from hitting the iceberg. Deməli, mətni oxuyun və kapitanın gəminin aisberqə dəyməsinin qarşısını niyə ala bilmədiyini söyləyin. The Titanic was the most magnificent ship. It had luxurious and all comfort electric light and heat, electric elevator, a swimming pool, a turkish bath, libraries, etc. Titanik çox xeyirətamiz bir gəmi idi. O onda lüks və hər cür şərait var idi. Elektrik işıqları, isitmə, elektrikli liftlər, bir üzmə havuzu, bir deməli türk hamamı və kitabxana və başqa şeylər var idi. most of the passengers were immigrants who were coming to America in the hope of a better life. Deməli, sen işinlerin ekseriyeti migrantlar idi. Amer Amerika'ya güzel bir hayat arzusuyla gelenler idi. The Titanic began to cross the Atlantic Ocean on April 10. Deməli, aprelin 10 Titanic Atlantik okyanını keçməyə başladı. Nobody on the ship realized how much danger the ship was in. Heç kim gəmidəki heç kim gemlinin nə qədər təhlükəli vəziyyətdə olduğunu dərk edə bilməzdi, düşünə bilməzdi. On April 14 at 11:40 p.m. an iceberg was seen straight ahead. Aprelin 14-ü gecə 11:40-da buz iceberg düz önlərində göründü. The captain tried to change the direction of his ship but he couldn't because the Titanic was moving too fast and it was too big. Demeli kapitan e, geminin yönünü değiştirmeye çalıştı ancak Titanic'in e, süratli gitmesi ve büyük olmasından dolayı edebilmedi. Suddenly it hit the iceberg and started sinking. Demeli Anidən buz айsberqə çatdı, buz kütləsinə dəydi və batmağa başladı. Titanic had originally 32 lifeboats. Titanikdə 32 xilas edici qayıq, gerçəkdə 32 xilas edici qayıq var idi. While the ship was sinking, some people managed to get on lifeboats. Ə, gəmi batmağa başlayarkən bəzi insanlar ə, xilas edici ə, qayıqlara ə, minməni idarə edirdi. By the time rest of the passengers came up from their cab cabin, most of the lifeboats had left. İstirahətdə olan sərnişinlər kabinlərindən gəlinə qədər ə, xilas edici qayıqların əksəriyyəti getmişdi. Several ə, hours Later, another ship arrived to help, but the Titanic had already gone down. Also, it was uh, called the unsinkable. Deməli, saatler sonra diğer bir geminin uh, köməyə gelmişti. Ancak Titanic artık uh, dibe doğru gitmiştir. Uh, batmayan adlandırılan Titanic artık dibe doğru gitmişti. Buradan uh, sualımızı A variantın sualına cavab olaraq, niyə görə kapitan qarşısını ala bilməmişdi buzla çarpışmanın? Çünki the Titanic was moving too fast and it was too big. Çox sürətli olduğuna görə, həm də böyük olduğuna görə kapitan bunu edə bilməmişdi. Cavab budur. B read the text again paying attention to intonation. Deməli Mətnini yenidən oxuyun və tənasiyalara diqqət edin. Exercise 9 Find the halves. E, yar yar, yar yarımını tap. Tapşırıq 9. First, before the Titanic hit the iceberg. Deməli, e, buz kütləsinə dəyməmişdən qabaq Titanik burada baxırıq. E, the captain tried to turn the ship around. Deməli, e, kapitan gəminin e, döndürməyə çalışır. Onun ətrafında döndürməyə çalışır. One C olacaq. Two, when the people got on the lifeboats, the rescue ship hadn't arrived yet. Deməli, e, xilas edici, digər xilas edici gəmi gəlməmişdir. B olacaq. İnsanlar nə vaxt ki e, xilas edici qayıqlarına minmişdilər, hələ e, xilas edici gəmi gəlməmişdir three by the time the other passenger came out from their cabin cabin the lifeboats had left deməli digər sərnişinlərinin kabinlərindən çıxıb gəldiyi zaman artıq ilavesici qayıqlar getmişdilər e olacaq for the titanic had luxuries that other ships had never had before deməli Titanic çox ə, lüks var ə, lüks idi digər ə, gəmlərdə bu cür heç vaxt olmamışdı bu cür lüks heç vaxt olmamışdı yəni imkanlar Titanic-in imkanları var idi bir növ when the ship arrived to help ə, burada da the Titanic had already sunk deməli Ə, nə vaqe, qurtarıcı gəmi gəldi, kömək üçün gəldi. Titanic artıq batmışdı. D olacaq. Exercise 10. Role play the following situation. Ə sıradakı situasiyalara görə canlandırın, situasiyaları canlandırın. Student A, imagine that you survived when the Titanic sank. Tell your friend what happened. Deməli Titanikin patlığını və sizin qurtulduğunuzu düşünün. Yoldaşlarınıza nə olduğu haqqında danışın. Student B: Your friend survived a shipwreck. Ask questions to learn the details of the story. Dostunuz, demək, gəmi qəzasından sağ qurtulmuşdur və ona bu hekayə haqqında su suallar verib, detallarını öyrənin hekayənin və ya hadisənin detaylarını öğrenin. Bu qədər. Gələn dərsdə görüşənədək, dərslərinizdə uğurlar. Sağ olun.